Salam, hər vaxtınız xeyir olsun. Xəbərin doğru ünvanı Ümid Xəbərdə. Studiyada mən Fərdə Nizami qızı. Türkiyənin Dramstar şirkəti Ümid TV Azərbaycan kanalına həmin şirkətə məxsus olan Dramstar qurğusuna qoşulmasını təmin edib. Dramstar şirkəti Azərbaycan kanalları ilə yanaşı Türkiyə və Rusiya kanallarını da qurğuya əlavə etməklə kanalların yayım əhalisini genişləndirib. Dramstar şirkəti Sputnik yayımı ilə yanaşı həmçinin IP televiziya yayımlarını da təşkil etməklə Dramstar qurğusunda izləyiciləri IP-yə keçid etmə, izləmə imkanı təmin edib. Dramstar qurğular demək olar ki, Azərbaycanımızın ərazisində geniş yayılmaqdadır. Artıq izləyicilərimiz evlərində geniş ekranlı televizorlardan Dramstar qurğusuna qoşulmaqla Ümid TV Azərbaycan kanalını daha rahat şəkildə izləyə biləcəklər. Məqsədimiz dünyada və Azərbaycanda baş verən hadisələri qərəzsiz və vicdanlı şəkildə sizlərə çatdırmaq, maarifləndirici, baxımlı verilişlərimizlə evlərinizin qonağı olmaqla sizə xidmət etməkdir. Ümid TV Azərbaycan kanalı hər zaman, hər yerdə sizinlədir. Bizi izləməyə davam edin.